Avqustun 9-unda 2022-23-cü tədris ili üçün məktəbə qədər təhsil məsələlərinə tərbiyəçi müəllimlərin işə qəbul üzrə müsabiqənin elektron sənəd qəbulu mərhələsi başa çatacaq. Elm və Təhsil Nazirliyindən verilən xəbərə görə müsabiqədə iştirak eləmək istəyən namizədlər saat 11-ədək qeydiyyatdan keçə bilərlər. Tərbiyəçi müəllimlərin işə qəbul üzrə müsabiqədə orta ixtisas və ali təhsil müəssisələrini məktəbə qədər təhsil üzrə bitirən, dövlət nümunəli təhsil sənədi alan və ya xarici ölkədə aldığı ali təhsil haqqında sənədi tanınan Azərbaycan vətəndaşları iştirak eləyə bilərlər. Qeyd eləyək ki, müsabiqə elektron ərizələrin yoxlanılması, test imtahanı və müsahibə mərhələlərindən ibarətdir.